Hər vaxtınız xeyir olsun kanal 13 izləyicilərə, hər birinizə salam verirəm. Qəzetlər nə yazır proqramını izləyirsiniz, sizinlə studiyada isə Fərid İmrandır. Bugün də 19 mart tarixində qəzetlərin yazdığı nələri toxunduğunu sizin diqqətinizə çatdıracağım. Siz isə verilişimizi bəyənib paylaşaraq fikirlərinizi bildirməyi unutmayın. Azərbaycanda fəaliyyət göstərən və tirajlanan qəzetlərdən biri də Unikal qəzetidir. Unikal qəzeti 19 mart tarixi üçün çox maraqlı məqamlara toxunub bir sıra məsələləri dərc edib, mövzuları dərc edib. Mən indi onları sizin diqqətinizə çatdıracağım. Həmçinin Daxili İşlər Nazirliyi növbəti dəfə xəbərdarlıq edir. Nə ilə bağlıdır bu? Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütlə informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev vətəndaşların növbəti dəfə xəbərdarlıq edərək qeyd edib ki, işğaldan azad olunmuş ərazilərə getməsinlər, həmin ərazilər minalanıb və onların həyatı üçün təhlükəlidir. O qeyd edib ki, həmin ərazidə təhlükəli vəziyyətin yaşanması yalnız mühafizəyə aid edilməməlidir. Minalanmış ərazilər qalmaqda da hazırda hər kəs bu məsələdə diqqətli olmalıdır. Etinadsızlıq edərək, qanunsuz olaraq əraziyə daxil olan, xəsarət alan insanlar işğaldan azad edilən ərazilərdə infrastruktur bərpa edildikdən sonra rahat yox, əlil vəziyyətdə gəzəcəklər. 30 il gözləyən vətəndaş 3-5 ay ya da 1 il səbr edə bilmir. Bütün bunlar yalnız və yalnız marifləndirmə yolu ilə insanlara izah olunmalıdır. Onlar da bu qaydalara əməl etməlidir deyə Elşad Hacıyev bildirib. Həqiqətən həmin ərazilərə getmək istəyənlərin sayı çoxdur. Lakin nəzərə almalıyıq ki, həmin ərazilər demək olar ki, qarış-qarış minalanıb və diqqətli olmaq lazımdır. Bir qədər də səbr etmək lazımdır ki, həmin ərazilər minaların tam təmizləsin və rahat şəkildə o ərazilərə səfər edək. Bildiyiniz kimi, Yeni Azərbaycan Partiyasının bu günlərdə, yaxın günlərdə qurultay keçirildi və bu qurultayda bir sıra iri ranglı məmurlar idarə heyətindən və ya rəhbər vəzifələrdən uzaqlaşdırıldı. Bunlardan biri də Ramiz Mehdiyev idi. Ramiz Mehdiyev sonradan Veteranlar Şurasına üzv seçildi, lakin o iclasa qatılmadı. Unikal qəzeti yazıb bu barədə. Yeni Azərbaycan Partiyası mərkəzi aparatında Partiyanın Veteranlar Şurasının ilk iclası keçirilib. İclasda çıxış edən Yeni Azərbaycan Partiyasının sədr müavini mərkəzi aparatının rəhbəri Tahir Budaqov Veteranlar Şurasının əsasnaməsinin yaradılmasının, partiyanın yeni proqramına dair təklif və tövsiyələrin işlənib hazırlanmasının qarşıda duran əsas vəzifələrdən biri olduğunu diqqətə çatdırıb. İclasa daha sonra Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının əsasnaməsinin hazırlanması ilə əlaqədar işçi qrupun yaradılması haqqında qərar qəbul edilib və iclasa Ramiz Mehdiyev qatılmayıb. Ümumiyyətlə, Ramiz Mehdiyev Azərbaycanda 5-ci kolonun xaç atası kimi tanınır və uzun zamandır onunla bağlı bir hökumət mətbuatında da əks təbliğatlar gedir və ölkədə olan nə narazılıq varsa demək olar ki, Ramiz Mehdiyevin üzərinə atılır. Bu da əsassız deyil. Adam illərlə Prezident administrasiyasının rəhbəri olub. Polis Akardan Qarabağa dair açıqlama başlığı ilə bir məqalə dərc edib. Unikal qəzeti Türkiyə Silahlı Qüvvələri Cənab Prezidentimizin rəhbərliyi ilə Suriyada, İraqın şimalında, Aralıq dənizin şərqində millətimizin haqq, mənafi və maraqlarını qorumaqla yanaşı Libyada və Qarabağda qardaşlarımıza dəstək olmaqdadır. Bu sözlər Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'a aiddir. O sözləri Çanaqqala səfərinin 106-cı il dönümü münasibətlə yaydığı təbrik açıqlamasında deyib. Stat, bugün bütövlüyümüz və bərabərliyimizə qarşı ölkə içində və ondan kənarda olanlara ən tutarlacaq şəhidliklərimizdir. Dünən vətənimizi işğaldan qorumaq uğrunda son damlaqanına qədər vuruşan əsgərimiz bugün də eyni ruhlar vətən torpaqlarımızı, mavi vətənimizi, səmamızı və 84 milyon vətəndaşımızın təhlükəsizliyini qoruyur. Eyni zamanda başda FETÖ, PKK, YPG və IŞİD olmaqla hər cür təhdid və təhlükəyə qarşı əzm və qətiyyətlə mübarizəsini davam etdirir, deyə nazir bildirib. O şəhidlərin və qazilərin unudulmadığını vurğulayıb. Azərbaycanda bayram ərəfəsində ərzaq məhsulların qiymətində ciddi qiymət artımı müşahidə olunur və bunun səbəbləri araşdırılır. Əslində, araşdırılıb, bəlli olub, iqtisadçılar, ekspertlər qeyd edirlər ki, buna səbəb ölkədə monopolist şirkətlərin olması deyilə. Unikal qəzeti də bu mövzuya toxunub. Qeyd olunur ki, məqalədə uzağa getməyə elə bu yaxınlarda Azərsun Holdingin öz məhsullarının qiymətlərini kəskin qaldırdığı barədə real faktlara sökənin yazı dərc eləmişdik və həmin yazıda sual eləmişdik. Əlaqədar dövlət qurumları ölkədə suni qiymət artımına qarşı mübarizə aparıldığını bildirir, belə hallara yol verən istehsalçıları xəbərdarlıq edir. Elə isə Abdulbari Gözəlin rəhbər olduğu Azərsun Holding
Hansı məntiqlə əsas qida məhsullarının qiymətini bu cür kəskin şəkildə artırır? Deyə sual edir qəzet. Bazarı monopol şirkəti olduğu halda Azersun Holding niyə bağlaşma ehtiyacı hiss edib? Bu faktiki olaraq hökuməti onun iqtisadi siyasətini sabotaj etmək deyilsə, bəs nədir? Eyni zamanda vurulamışdıq ki, adı seçilən şirkətin istehsalı olun. Qida məhsullarının keyfiyyətində ciddi dəyişiklik yoxdur. Həmin məhsullarla bağlı hələ də istehlakçılar şübhəlidir. Həqiqətən də Azərbaycanda bir monopoliya hökm sürür iqtisadi sahədə. Bunun da acısını sadə vətəndaşlar çəkir. Son bir ayda Azərbaycanda ərzaq məhsullarının qiymətində ciddi qiymət artımı müşahidə olunur. Meyvə tərəvəzin qiymətində demək olar ki, iki dəfəyə yaxın artım var. Tərəvəzləri vətəndaşlar ala bilmirlər, sağlam qidalana bilmirlər və ona görə də bugün hər doğum uşaq xəstə doğulur və yaxud poliklinikaların, xəstəxanaların, klinikaların qarşısı insanlarla doludur. Qiymət artımından elə danışmışkən 525-ci qəzet süni qiymət artımına yol verən sahibkarlar barədə ciddi tədbirlər görüləcək başlıqlı yazı dərciləyib, əsassız qiymət artımına yol verilməklə istehlak bazarının iştirakçılarının hüquqlarının pozulmasını gətirib çıxaran hərəkətlərə yol verən sahibkarlıq subyektləri barədə ciddi məsuliyyət tədbirləri görüləcək. İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istehlak bazarlarına nəzarət dövlət xidmətinin xidmətindən qəzetdə bu barədə məlumat verilib. Bu halların vaxtında aşkar edilməsi və qarşına alınması məqsədilə dövlət xidmət tərəfindən istehlak bazarına gündəlik monitorinq aparılır. Son günlər istehlak mallarına tələbatın artması səbəbindən monitorinq intensivləşdirilib. Monitorinqdən nəticələri təhlil olunaraq əsassız qiymət artımının olub-olması araşdırılır. Dövlət xidmətində iri istehsalçılar, ixalçılar və market şəbəkələrinin nümayəndələri ilə görüş keçirilib. Sahibkarlara əsassız qiymət artımına yol verilməsi verilməməsi, marketlərdə qiymətlərin malların üzərində düzgün göstərilməsi, kassa qiymətləri ilə eyni təşkil etməsi, istehlakçılarla market şəbəkələri arasında əməkdaşlığın gücləndirilməsi, satılan məhsulların keyfiyyəti və qiyməti barədə narazılıq olduğu halda, məsələn, ciddi və operativ araşdırılması, istehlakçı hüquqlarının təmin olunması və müştəri məmnuniyyətlərinin yüksəldilməsi barədə tövsiyələr verilib. Deməli, bu tövsiyələri İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidməti verib. Biz də bir tövsiyə verərdik ki, yaxınlaşsın iri supermarketlərə həmin bu xidmət, qiymət artımlarını görsün. Vətəndaşların torbalarına baxanda, paketlərinə baxanda onların hansı qidalardırlar, necə ucuz qidalardırlar qidalandığını həmin xidmətin əməkdaşları görə bilərlər və qiymət artımını da çox ciddi şəkildə görə bilərlər. Ümumiyyətlə, iri marketlərdə, bazarlarda demək olar ki, meyvəyə, tərəvəzə, digər məhsullara yaxın duran insanlar yoxdur. İnsanlar ucuz məhsullar alırlar və keyfiyyətsiz məhsullar alırlar. Belə də açıqlamalar verməyə ehtiyac yoxdur. Kesinlər küçədə soyuq kesilsinlər və vətəndaşın hansı vəziyyətdə yaşadığını görsünlər. Bu elə də çətin deyil. Paşinyan növbədən kənar seçkinin vaxtını elan etdi. Başlıqlı bir məqaləyə dərcəli 525-ci qəzet. Qeyd olunur ki, Ermənistanın baş naziri Nikol Paşinyan növbədən kənar parlament seçkilərinin vaxtını açıqlayıb. O qeyd edib ki, cari ilin iyunun 20-sində keçiriləcək. Azərbaycanın politoloq Şahin Cəfərli bununla bağlı yazıb. O qeyd edib ki, Paşinyan 20 iyuna erkən seçki elan etdi. Doğru qərardır. Onun siyasi böhranı yaxşı idarə etdiyini düşünürəm. Tərk Petrosyan kimi zəiflik göstərmədi və baskılara boyun əymədi. Təbii ki, dəyişən şərtlərin, nəsil dəyişikliklərinin, yeni reallıqların da ciddi rolu var. Belə görünür ki, erməni xalqın əksəriyyəti artıq qan, gözyaşı istənir və Qarabağ sevdasının onlara yalnız bədbəxtlik gətirdiyini başa düşüb. Müxalifət adına meydana çıxan köhnələr yenə eyni mövqe, eyni sloganlarla xalqı bu çıxın içində tutmağa çalışdıqları halda pis yaxşı ortaya vizyon vəd edən yekənə lider Nikol Paşinyandır, deyə Şahin Cəfərli qeyd edib. Azərbaycan və Türkiyə nazirləri Füzuli, Cəbrayıl və Zəngilana gedib. Bu barədə Şərq qəzeti yazdır. Azərbaycanda səfərdə olan Türkiyə Respublikasının Kənd Təsərrüfatı və Meşəçilik naziri Bekir Pakdemirli işğaldan azad olunmuş bölgələrdə səfərdədir. Azərbaycan Kənd Təsərrüfatı naziri İnam Kərimov və Ekologiya və Təbii Sərvətlər naziri Muxtar Babayev ilə birgə Füzuli, Cəbrayıl və Zəngilana yollanıblar dünən. Onlar Cəbrayıl rayonunda azad olmuş yeni əkin sahəsinə də baxış keçirəcəklər. Qeyd edək ki, Türkiyə Respublikasının Kənd Təsərrüfatı və Meşəçilik naziri Bekir Pakdemirli azad olunmuş ərazilərə səfər edən ilk xarici nazirdir. Ümumiyyətlə, həmin ərazilərdə boş sahələr çoxdur, əkinə yararlı sahələr çoxdur və Azərbaycan hökuməti və Türkiyə hökuməti də çalışır ki, həmin ərazilər dirçəlsin və
orada insanlar əkin biçin işlərlə, kənd təsərrüfatı ilə məşğul ola bilsin və bilirəm ki, o torpaqların özləri də əlverişlidir, mümbitli, şəraitlidir və istifadə oluna bilər Azərbaycan iqtisadiyyatı üçün. Bildiyiniz kimi dünən Prezident Əliyev Əfv sərəncamı imzaladı və Prezidentin bu sərəncamına əsasən 625 nəfər əfv edildi. Onlardan 475 nəfəri cəzasını çəkilməmiş hissəsindən azad edilib. Bundan başqa 98 nəfərin cəzası yarıya dək azaldılıb. 3 nəfər 25 il müddətə azadlıqdan məhrum edilib, hansı ki bu 3 nəfər ömürlüyüdür. 9 nəfər islah işləri cəzasına məhkum olunmuş, 12 nəfər cəzasını çəkilməmiş hissəsindən cərimə cəzasına məhkum olunmuş, 23 nəfər isə cəzadan azad ediliblər, cərimə cəzasından azad ediliblər. Ümumilikdə 625 nəfər əfv olunubdu bu sərəncamına əsasən içərilərində Nardaran, Gəncə və digər siyasi məhbuslar da var. AXCP-dən 3 nəfər var, 1 nəfər jurnalist var. Və dünəndən bu əfv sərəncamında bir xeyli müzakirə səbəb olub. Bəzi siyasilər siyahının tam olmadığını, bəziləri ümumiyyətlə bunun əfv olmadığını qeyd edirlər. Ümumiyyətlə əfv olunanlar içərisində demək olar ki, böyük əksəriyyəti cəzasının bitməsinə cəmi bir neçə ay qalmışdı. İndi yenə də bir günündə azalması əslində yaxşı bir haldır. Hüquq müdafiəçisi Səidə Qocamallı isə bu addım barədə Şərq qəzetinə danışıb. O qeyd edib ki, 600-dən çox adam Novruz bayramını evində əzizlərin arasında qeyd edəcək. Bunun üçün dövlət başçısına ancaq təşəkkür etmək olar. Biz də siyahı təqdim etmişdik. Həmin siyahatdaşlarına 8 nəfər əfv olunub. Qeyd edim ki, əfv olunanlar arasında siyasi və ömürlü məhbuslar da var idi. Bundan sonra da işimizi davam etdirəcəyik deyə Səidə Qocamallı hüquq müdafiəçisi qeyd edib. Ümumiyyətlə, bu əfv sərəncamında hüquq müdafiəçilərin də rolu böyük oldu. Demək olar ki, aylardır işləyirlər və Azərbaycanda uzun müddət idi ki, əfv sərəncamı olmurdu. Sonuncu dəfə pandemiya yeni başlayan ərəfədə 65 yaşın yuxarı şəxslər azad edilmişdi, bir neçəsi azad edilmişdi. Onların nəticəsində siyasi məhbuslar çox az idi və həmin əfv sərəncamında məşhur simalarından biri Akif Çovdarı qoydu, hansı ki əlində badə ilə bir şəkildə çəkdirib sonra paylaşmışdı. Həmçinin qəzet yazır ki, Cəbrayıl Dövlət Sadənin ailəsinə yeni mənzil verildi. Vətən müharibəsində xüsusi rəşadət göstərərək şəhid olan hərbi qulluqçu Cəbrayıl Dövlət Sadənin ailəsinə yeni mənzil verilib. Yeni mənzil mənzil nasırlara ailəyə təqdim edilib. Qeyd edək ki, 19 yaşlı Dövlət Sadə 2020-ci ilin sentyabr 28-də Murovda döyüşlər zamanı şəhid olub və 2-ci şəhidlər xiyabanında qeyd olunub. Dövlət Sadən vətən müharibəsində erməniləri bir general və 2 polkovnikinin tək başına məhv etdikdən sonra qəhrəmancasına şəhid olub, o Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra Vətən Uğruna medalı və Azərbaycan ordeni ilə tətif edilib. Ümumiyyətlə, şəhid ailələrinə evləri, mənzillərin faydalanması, verilməsi doğru addımdır. Lakin burada ayrı seçkilik və yaxud digər proseslərə yönəlmək olmaz. Hələ də 1-ci Qarabağ müharibəsindən döyüşmüş insanlara qazilərimiz ev ala bilməyiblər. Eyni zamanda Qarabağ qazilərinin problemləri hər kəsə bəllidir, heç nə lazım deyil. Bircə hospitalın, Müdafiə Nazirliyinin hospitalın qarşısına geçsəz, görərsiniz ki, həmin insanların yaxınları hansı durumda yaşayır və onları incitmək lazım deyil. Onların müavinətlərinin vaxtı-vaxtında verilməli, hətta artırılmalıdır. Ölkədə fəaliyyət göstərən siyasətçilərin, İctimai xadimləri bir çox qeyd edirlər ki, ölkədə şəhidlərə, qazi ailələrinə düzgün qiymət verilmir. Həqiqətən də şəhid ailələrinə verilən müavinət çox aşağıdır. Eyni zamanda vətən müharibəsində sağlamlığını itirmiş bizim hərbçilərlə bağlı, döyüşçülərlə bağlı bir xeyli müzakirələr gedir. Onların 50 pensiyasının düzgün, 50 dərəcəsinin düzgün təyin edilməməsi ilə bağlı müzakirələr səbəb olunur, müzakirələr gedir və dünən də 20 yanvar metrosunun yaxınlığında bir hərbi formada bir nəfər köpkün üzərinə çıxaraq intihara cəhd etdi. Onu isə əraziyə gələn, əraziyə göndərilən polis əməkdaşı bu intiharın qarşısına ola bildi, intihara cəhdinin qarşısına ola bildi və ərazidən uzaqlaşdırıldı. Hörmətli izləyicilər, bu günü sizə çatdıracaqlarım isə bu qədərdir. Qeyd edeyim ki, kanalın üçün efirində yayın bununla bitmir. Qarşıdakı dəqiqələr ərzində bizim yenə yayınlarımız və verilişlərimiz, reportajlarımız olacaq. Siz də izləmədə qalın. Verilişimizi isə bəyənərək, paylaşaraq öz fikirlərinizi bildirməyi unutmayın. Sizin fikirləriniz bizim üçün dəyərlidir və kanalımıza abunə olun. Bildiriş butonuna açın ki, verilişlərimizdən, xəbərlərimizdən, ümumiyyətlə reportajlarımızdan
anında məlumatlı olasınız. İndi isə sizinlə sağollaşıram. Növbəti efirdə görüşmək ümidilə. Hələlik.